Amma bir mahnı var ki, mən Vahid müəllimsiz onu oxumuşam, Mehribanın mahnısı. Onu mən balacalıqda çox eşitmişdim. Bir də atamın piyanoda müşahidi ilə mən oxuyurdum bunu. Çox sevərdim ki, atam onu necə ifa edirdi. Demək olar ki, atamın müşahidi kimi mən bunu aranjman elətdirdim musiqiçilərimə. Dedim ki, mənim atam Mehribanın mahnısını bax belə çalırdı, belə ifa edirdi piyanoda. Və biz bunu yazdırdıq. Vahid müəllimin xəbəri olmadı. Mehribanın mahnısı yenidən gündəmə gəldi və nə gözəl ki, ondan sonra mən gördüm ki, Mehribanın mahnısını bir neçə versiyalarda təzədən oxumağa başladılar. Oo, və çox sevindim ki, yəni köhnə mahnıları 30 il, 40 il bundan əvvəl bəstələnən mahnıları gündəmə gətirə bilirəmsə, bu mənim də uğurumdur və özümü hərdən, mən çox rahat insan deyiləm, çünki özümdən heç vaxt razı ola bilməm. Elədiyim işlərdən, bəli, mahnılardan heç vaxt razı olub çıxamayam. Amma aranjmanı doğrudan da musiqiçilərimiz də işlədi. Bəli, yəqin mənim üçün eyni ilə onlar da eyni aranjmanda mənim müşahidə edirlər. Vahid Əzizin sözlərinə çox gözəl mahnılardan biridir və mənim ailəmi, atamı, əmilərimi yadıma salan mahnılardandır. Vahid müəllim demək ki, bizdən çox-çox əvvəllər doğrudan da qəlblərə yol tapmış. O 68-ci ilin mahnısıdır. O artıq yarım əsrin mahnısıdır. Və mən demək istəyirəm ki, Vahid müəllim həqiqətən də şeiriyyətin köləsidir. O şeiriyyətin köləsidir və biz onun qələmini çox sevirik. Sizə təşəkkür edirəm ki, bugün bizimlə bərabər olduz. Sağ olun, minnətdaram. Hamınıza minnətdaram, tamaşaçılara minnətdaram. Mənə elə gəlir ki, bugün bəlkə bir neçə milyon insan bizə baxdı. Tək Azərbaycan baxmadı, bütün dünya baxdı. Çünki artıq Azərbaycanın telemekanında dünya baxır, Avropa ölkələrə baxırlar, Afrika qitəsində baxırlar, Avstraliyaya belə baxırlar. Minnətdaram. Və minnətdaram, bir daha deyirəm, o şəxslərə ki, mənim sözlərimi oxuyurlar, yayırlar. Çünki bayatılar kimi mənim yüzlərlə şeirim var. Amma onu bəstəkar bəstələməsə, Bəliyyat xanım onu oxumasaydı, bu kitabda qədər şeylər var, hamısı bağlı qaldı burada. Tanıdan sənət adamını, şairi, bəstəkarla müğənnidir. Sizə minnətdarım hamınıza. Ona görə Bəliyyat xanım, yekun olaraq, Mehribanım ifa edin. Hamı Mehriban olsun. Bakı vaxtı ilə sizinlə ayrılıram ki, gələn həftə Bakı vaxtı ilə xoş gördük deyək. Susunma.